ballarımızı yaxşıraq yetişdirişkə tirişimiz. Bundan keyinki işlerimiz mi, faaliyetlerimiz mi? Ama şu tərəfdən buldu əlbəttə. Nişanımız şu, Uyğur mədəniyyətini, Uyğur tilini, Uyğur kimliğini qoğdab qilişki tirişiş. Mən Məbrət Kamal, Uyğur bir hanım. Türkiye'de türüme, özen bir akademisyen, Beykent Üniversitesi'nde işleyme, Türk Dili ve Edebiyatı bölümünde uzun yıllarına yakın, Türklerin tarihi, kadimki Uyğurca, kadimki Türkçe, ondan dinkin Qarxanı devrine ait, ondan dinkin Çağatay devrine ait, hem medeniyet hem til derslerini verip kevadım. Beijing'da okuyan dinkin, ben Uyghur Dili ve Edebiyatı Fakültesi'de bölümü de okudum. Okup onun ki üyede aslında benim yana elinde yüksek Ali Mektep'te yana devamlı okuş niyetim battı. Master okuyup oylugan. Lakin 89. yılı Tiananmen vakası da bir vaka bulan. O vakada din keyin bütün şu yaşlarını bir qetim elaka hazırmışına davatıbı yezilağı düşüb tərbiyə eliş kerek deyip degen bir təlimat bilen mən əslində ait yaxşı oqalan məktəbdə mən okuşunu pütləyəgəndən keyin yani qaytib kelib master oqiydağam olub şunda qıb kətkəndim ama mən qaytib kelgəndən keyin mənim bir nəcə ay hətta yerim yıl yaqın tövəngi düşüm kerekliğini dedi tövəngi düşüdüğən iş şu işkirdi ki nemilərin birisiga yezda onun mən biraz halamadım onu şunun bilən onun ki yerdə neşriyat Mərkəzi Millətlər Nəşriyyatı da bir idarə var. Şu idarədə mən işləşkə başladım. Mənim ki, arxivlərimi şulayıb, bizə adam kerek deyib ev getirdik. Şunun da üyədə mən işləşkə başladım. İşimi ancaq yaxşı görmədim. Əslində mən ədəbiyyat sahəsini, til sahəsini yaxşı gördüyüm bir adam. Amma üyədəliqi, dövlətininki, propagandasınınki bəkirək eğirlik ikkəlliğini hiss qaldım. Tərcümə qılış, onun üçün bir neçə kitabını dərhal mən elə özüm editörlüyünü qılıb çıxırıb, şuna qalan kitablarımı buldu. Minin yanıl elə ki, örləb okuş arzuyum bu qaşqa könlümdə. Mən işin olu üyədən ketiş ki, bir neçə səbəblə buldu. İşin işimdim ancaq kömüdüm. İşin olu bilən ketiş qararı gəldim. Şu dadamın ki, təvsiyyəsi bilən Türkiyəyə gəldim. Bir gəlib, bir yədə okuş ilə anlaşdım. Okuğan sırı, biz özümüzün tarihimizi, özümüzün edebiyatımızı, okuş pürsümüz pek yok deyil. King, ahırkı məzgillerde biz özümüz tırışıp-tırmışıp, biraz kitap okuş tırışdıq. Hatta bazı kitaplarını benim bir hedem var. Onun böyle billahi köçürüp, ariyet egegen kitap değil mi? Uyğur medeniyet ile münasibetlik, tarihi, musiqi indigen bir kitap var şu kitap ne? Biz özümüz keçiləb, köçürüp, aşağı kılıp, bizi qıb qasında, şunda qıb getgən əhvallama bağımdır. Kitab nə idi? Azdır. Biz özümüzə ait kitabla bək azdır. Türkiyəyə gəldikən, iş qılıb şunda bir qıl açlıq hiss qıldım mən bu özümüzün kitablarımızda, özümüzün mədəniyyətimiz, qədimki mədəniyyətimiz, bunların nurğun okuş yəriyəndir. Onun üstə ki, özəmin tallığın kəsbimi şu qədimki uyğurcu olan ki, nəmdir, til bilən, tarix, mədəniyyət ayrılamaydı, hər zaman bilə. Şunun üçün mən özümün xalqım bilən, özümün ki, mədəniyyətim, özümün tarixim, tilim, dini itiqadım bu haqda nurğun bilimə eyi buldum. Mənim abam, dadam, hədilərim, ondan ki, nurğun uruq tuqallarım, həm də mənim yıldızım Şərqi Türkistanda, mənim yıldızım Qolcada. Şunun üçün başqa nurğun yerləri verib yaşasam o, yəni davamlı sevinimə, mən özümün vətənimni, özümün yurdumni. Şuna bir iş qıtışdı qolumuzdan kilişcək. Kiyin, bu Türkiyədəki okuşum tüygəndin, kiyin
doktorluğumu başlagandan keyin toy qıldım. Toy qılıb men ama ballarım boldi. Ballarımni apırışqı tirishdi qamdi. Lekin 2011-nji ýyldan keyin berish imkoniyeti bolmadi. Çoğ balamni bir neçe qetim apardım. Kiçik balamni anca apıramay qaldım. Şunun bilen bütün münasibetimiz hem de asla nem qilishqa başladı. Anca biz telefonlarla sözleşip turatdıq. 2014-ten keyinki vaqealardan keyin anadan urfdu qallarımız bu bir zamanda qeyliqi nema batdi WhatsApp gruplarına oxşaş şu grupların hammesidin mening dostlarım, savaqdaşlarım, mening urfdu qallarım, üzemning hədilerim, mening yeğenlerim, jeğenlerim onların hammesi meni çıqırıb etdi, öçürüb etdi. Çünkü vaziyetin qanchalik xatarlik ekanligini onadan his qıldıq. Apam vapat bo'lib ketdi. Uzaqdan yig'lab qaqshiduq. Onundan keyin mening cho'ng adam vapat bo'lib ketdi. Onu mu shu uzaqdan uzib qo'yish to'g'ri keldi. Bu ish beshiga kelgan malla emas. Millionlarcha Uyg'urning beshiga kelgan ishlar bu. Uyğur tilde kurslarını açtık, Uyğur tilde medeniyet terbiyesi ibadık, Uyğur tilde tarihimizi tanıştırdık ballarımızla, bizim kimlikimiz, bizim coğrafyamız, bizim baylıklarımız, bizim vatanımız, vatanımız bu vatka işlenmişlerden hepsini Uyğur tilde tanıştırmışlar, ilmi faaliyetlerini ip veriş arkalık Uyghur tilinin ki ilmi bir til ikerliğini, bilim sahası da putturup turiş gerekliğini teşvik edip muşunu hem de muşunu hep naiti çok bir töhbü koştuk da oylayma Uyghur tilinin ki ilmi sahada ve denin sırtı da kovdulup gelişiğe biz Uyghur Akademisi yardımcı oldu ve bu atıdı. Ballarımızı yaxşıraq yetiştirişkə tirişimiz. Bundan keyinki işlerimiz mi, faaliyetlerimiz mi? Ama şu tərəfdən buldu əlbəttə. Nişanımız şu, Uyğur mədəniyyətini, Uyğur tilini, Uyğur kimliğini qoğdab qilishkə tirişiş. Çətdəli nurğun Uyğurlarımız var, ballarımız var, yetişibatqan yaşlarımız var. Bulağa özünün medeniyetinin, özünün yıldızının yaman uzaklaşıp gitmeyi ama şu uyğurluğunu saklap kalan halda özlerini yetiştiriş. Yani dünya belki terakkip gitti, dünyada uyğurluğun oranı buluş gerek. Bu hem de bilim bile buludu da işinim hemen. Bilim gibi ehemmiyet vermeyen milletlerin bundaki yaşımı belki tez. Biz hem de hazır vatanımızın ayeti çok bir zulüm, devam kıvadıdı. Ama biz nın ruhimiz belki düşüp gitken emesem. Çok mu biz vatanımızı kaydımız degen işençimiz var. Şuna biz ballarımızı yani uyğur kılıp terbiyeleşke tırışıvatımız bir yedim.